Azərbaycan Respublikası İqtisadi Şurasının növbəti iclası keçirilib. Nazirlər Kabinetindən publika nöqtaza verilən məlumata görə martın 5-də keçirilmiş iclasın gündəliyində Şuranın iş planına uyğun olaraq 2020-ci ilin yekunları üzrə maliyyə sabitliyi hesabatı, bank sektorunun cari vəziyyəti və digər məsələlər müzakirə olunub. İqtisadi Şura tərəfindən ölkədə makroiqtisadi və maliyyə sabitliyinin təmin olunması istiqamətində qərarlar qəbul edib və aidiyyatı qurumlara müvafiq tapşırıqlar verilib. Əgər yoluxma sayında yenidən artım olarsa, yeganə yol sərt karantin tədbirlərinin gedilməsi və SMS icazə sisteminin bərpa olunmasıdır. Pravda.az xəbər verir ki, bunu həkim infeksionist Vüqar Cavadzadə deyib. İnfeksionist qeyd edib ki, Azərbaycanda koronavirusla mübarizə kifayət qədər uğurla aparılır. Dövlət tərəfindən bütün tədbirlər görülür. Sadəcə olaraq insanlarda bir qədər arxayınlıq yaranıb. Bəzi insanlar demək olar ki, koronanın varlığını yaddan çıxarıb. Son günlər statistikasında artım dinamikası müşahidə olunur. Bu da karantin tədbirlərinin nisbətən yumşalması ilə bağlıdır. Bir sıra məktəblər, o cümlədən ictimai yaşayış obyektləri mərhələli formada açılmaya getdi. Təbii olaraq mərhələli bərpa prosesi ictimai nəqliyyata sıxlığın yaranmasına səbəb olur. Bu da yoluxma statistikasında artıma gətirib çıxarır. Son dövrlər yoluxma sayı 100-dən aşağı düşmüşdüsə, hazırda gündəlik 300-350 nəfərdə yoluxma qeydə alınır. Ekspert qarşıdan gələn Novruz bayramı ərəfəsində yoluxma sayında artımın olacağını istisna etmir. Bayram ərəfəsində insanların qonaq getmək kimi bir ənənəsi var. Bu zaman insanlar bir-biri ilə daha çox ünsiyyətdə olacaq. Bu da yoluxmaların artmasına təsir edəcək. Vüqar Cavadzadə hazırda ölkədəki epidemioloji vəziyyəti stabil qiymətləndirib. Düşünmürəm ki, hazırda sərt karantinə gediləcək. Çünki bugün epidemik proses nəzarət altındadır. Amma yoluxma sayı artarsa sərt karantindən başqa alternativ yolumuz qalmır. Ölkəmizdə 3 dəfə sərt karantinə gedilib. Ən çox yoluxma payız aylarında qeydə alınmışdı. Gündəlik 4000-4500 nəfərin testinin nəticəsi pozitiv çıxırdı. Sərt karantin tədbirləri tətbiq olunandan sonra yoluxma sayında azalma qeydə alındı. Əgər yoluxma sayında yenidən artım olarsa, yeganə yol sərt karantin tədbirlərinə gedilməsi və SMS icazə sisteminin bərpa olunmasıdır. İnsanlar bir qədər ehtiyatla davranmalıdırlar ki, bayramdan sonrakı dövrdə sərt karantin rejimində yaşamayaq. Ermənistanın Dağlıq Qarabağdakı işğalını son qoymaq başda olmaqla atdığımız bütün addımları uğurla başa vurduq. Milli Nöqtaz Trendə istinadən xəbər verir ki, bunun Mavi Vətən 2021 təlimlərində çıxışı zamanı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Rəcəb Tayyib Ərdoğan qeyd edib ki, bu addımları atarkən əlbəttə ki, biz genişlənmə, müdaxilə etmə düşüncəsi ilə hərəkət etməmişik. Hər zaman dediyimiz kimi, heç bir ölkənin torpağında, dənizində və suverenliyində gözümüz yoxdur. Biz sadəcə vətənimizi və hüquqlarımızı qorumağa çalışırıq. Azadam, şərti də olsa azadlıqdayım. İlk gündən deyirdim ki, günahsızam. Dayanmadan təkrarlayırdım ki, terrorçu deyiləm, olmamışam və heç vaxt olmayacağım. Pravda.az xəbər verir ki, bunu həbsdən azad edilən Palmalı Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov deyib. Mübariz Mənsimov qeyd edib ki, hər zaman sözü və əməli ilə dövlətin yanında olub və bundan sonra da olacaq. Heç kim və heç nə məni bu yoldan döndərmək gücündə deyil. Bugünə qədər dəstək məktubları, zəngləri, mesajları, ən kiçik işi ilə belə yanımda olan hər kəsə təşəkkür etmək istəyirəm. Analar, bacılar, qardaşlar, dostlarım, hər birinizi bir daha tanıdım. Hər birinizin sevgisini gördüm və hiss etdim. Əlbəttə çox çətin və çox yorucu bir dövr yaşadıq. Gah sevindik, gah da kədərləndik. Gərgin anlarımız doldu. Amma tək ki, bütün çətinliklərin sonu gözəl olsun, inşallah. Haqq qazansın, şər böhtan deyil. Satqınları və xəyanətkarları isə Allaha tapşırıram. Dualarınız bizimlə olsun. 12 aylıq ayrılıqdan sonra ailəmin əhatəsindəyim. Atam və anam üçün çox darıxmışdım. Ailəm və övladlarım üçün də çox darıxmışdım. Palmalı ailəsi üçün çox darıxmışdım. Ayrıca 350 gün yanımda, bir gündə ayrılmayan mənə inananlara, xüsusilə haqqımı müdafiə edən vəkillərimə təşəkkürümü bildirirəm. Mənə inandınız, məni qorudunuz. 350 gün sirdaşım oldunuz. Təşəkkür edirəm. Müharibə bitmiş kimi görünmür, amma Ermənistan ordusu iflic vəziyyətindədir. Milli Nöqtaz xəbər verir ki, bunu erməni hərbi ekspert Karim Vırtanisyan deyib. Vırtanisyan 44 günlük müharibədən sonra Azərbaycan ordusunun daha müasir silahlarla gücləndirildiyini, silahlı qüvvələrin yenidən qruplaşdırıldığını iddia edib. Ekspert müharibənin bitmədiyini, geniş miqyaslı hərbi əməliyyatların yenidən başlayabiləcəyini söyləyib. Ermənistanın isə bütün təhlükəsizlik sistemi iflic vəziyyətindədir. Görünən odur ki, Müdafiə Nazirliyi və Milli Təhlükəsizlik
strukturları Azərbaycanın maraqlarını Ermənistan vətəndaşlarından daha çox qoruyur. Ordu və Nikol Paşinyan arasındakı son münaqişə qətiliklə ümumi təhlükəsizlik kontekstində yaxşı heç nə vəd etmir. Ölkəni məğlubiyyətə aparan komanda müharibədən sonra hakimiyyətdən getməli idi. Ordunu yenilərək sürətlə modernləşməyə başlamalı idik. Britaniyasına görə müharibədən sonra Ermənistanın təhlükəsizlik sistemi və ordusu bütün riskləri öz üzərinə götürmək məcburiyyətində qalıb. O, ordunun bərpası üçün 3 milyard dollar lazım olduğunu bildirib. Bu, Ermənistan silahlı qüvvələrini ən azı müharibədən əvvəlki vəziyyətə gətirmək üçün lazım olan məbləğdir. Nəzərə alınmalıdır ki, müharibə zamanı bir çox hərbi infrastruktur məhv edilib, hərbi hissələr və döyüş mövqeləri düşmənin nəzarətinə keçib, istehkamlar qurmaq, yollar çəkmək və bəzi yerlərdə sözün əsl mənasında sıfırdan başlayaraq infrastruktur yaratmaq lazımdır. Britaniyasının Ermənistan ordusunun güclü Azərbaycan silahlı qüvvələri qarşısında müdafiəsiz olduğunu etiraf edib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan NATO Baş Katibi Jens Stoltenberg'ə Avropa-Atlantik təhlükəsizlik və müdafiə mövzularında obyektiv dəyərləndirməsinə görə təşəkkür edib. Axar Nöqtas xəbər verir ki, bu barədə Erdoğan Twitter hesabında qeyd edib. O bildirib ki, Türkiyə NATO müttəfiqi olaraq bütün məsuliyyətini yerinə yetirməyə və qlobal sülh və təhlükəsizliyə xidmət etməyə davam edəcək. Günün ikinci yarısında Ermənistanın parlament binası qarşısında müxalifətin mitingi başlayıb. Publika Nöqtaz xəbər verir ki, aksiyada 2000-ədək insan iştirak edib. Məlumata əsasən hadisə yerinə xeyirli sayda polis cəlb edilib. Bununla yanaşı miting keçirilən əraziyə müharibədə iştirak edən hərbçilər də qatılıb. Etirazçılar başnazir Nikol Paşinyanın istefasını tələb edirlər. Xatırladaq ki, Ermənistanda Qarabağ məğlubiyyətindən sonra başlayan siyasi böhran fevralın 25-də baş qərargah rəisi və 40-ədək hərbi rəhbərlik nümayəndəsinin baş nazir Nikol Paşinyandan istifa verməyə tələb etmələri ilə daha da kəskinləşib. Azərbaycanın hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri var, amma quru qoşunları yoxdur. Quru qoşunları birbaşa Müdafiə Nazirliyinə bağlıdır. Axar Nöqtaz xəbər verir ki, bunu Milli Nöqtaz açıqlamasında Türkiyənin general-mayoru Osman Qazi Kandemir deyib. Türkiyəli general bildirib ki, bundan sonra Azərbaycanla Türkiyə arasında ordu quruculuğu istiqamətindəki iş birliyi daha da artacaq. Artıq Azərbaycan silahlı qüvvələrində bir quru qoşunları yaradılacaq. Bu istiqamətdə əməli praktiki işlər aparılır. Bu mövzu ilə bağlı da əsas səbəb buradan qaynaqlanır. İkinci Qarabağ müharibəsində qoşunların necə işlədiyi məlum oldu. Bu müharibədən sonra böyük bir nəticə çıxarıldı, təcrübə əldə edildi. Bu təcrübələr nəticəsində həm çıxarılan müsbət nəticə var, bəzi də düzəldilməsi lazım olan məsələlər. Hər bir silahlı qüvvələr bu işi görər. Hər böyük fəaliyyətdən sonra biz harada düz etdik, harada səhv etdik məsələsi oturulub müzakirə edilər. Bu da nəyinsə səhv edildiyinə görə yox, daha yaxşı olması üçündür. Buna görə də Azərbaycan Silahlı Qüvvələrinin Türkiyə Silahlı Qüvvələri kimi onun bənzəri şəkildə təşkil edilməsi qərarı verildi. Bu, əslində çox vacib məsələdir, çünki bugünə qədər Azərbaycan Silahlı Qüvvələrində Rusiya və Türkiyə təsiri bərabər səviyyədə görünürdü. Bu iki ölkənin ordu quruculuğu arasında bir seçim edilmiş oldu. Yəni, biz Türkiyə kimi ordu quraq, yoxsa Rusiya kimi? İkinci Qarabağ müharibəsinin nəticələri göstərdi ki, Türkiyə ordusu modelində ordu qurmaqda fayda var. Buna görə də belə bir qərar verildi. Çox böyük dəyişiklik olmayacaq. Onsuz da Türkiyə silahlı qüvvələri ilə Azərbaycan silahlı qüvvəsi 1993-cü ildən bəri birlikdə çalışırlar. Bir çox türk zabiti gəldi Azərbaycanda təhsil verdi. Azərbaycanlı zabitlər gedib Türkiyədə təhsil aldılar. Ona görə də iki ordu bir-birini yaxından tanıyır. Bunun üçün də Türkiyə silahlı qüvvələrinin sisteminə keçidin bir narahatlığı olmayacaq. Tələbəm Qarabağda şəhid oldu. Digər yandan iki ölkə hərbçilərinin iştirakı ilə keçirilən təlimlər onsuz da həmişə olub. Mənim indi də Azərbaycanlı tələbələrim var. Keçən il məzunumuz olan bir Azərbaycanlı tələbəmiz Qarabağ müharibəsində şəhid oldu. Yəni bu bizim üçün yeni bir şey deyil, amma bundan sonra bu istiqamətdəki işbirliyimiz, fəaliyyətimiz daha da artacaq. İki ordunun birlikdə edəcəyi işlər daha da çoxalacaq. Bu da Türk dünyasının bir-birinə yaxınlaşmasını təmin edəcək. İnşallah daha gözəl günlər görəcəyik. Xatırladaq ki, fevralın 26-sında Prezident İlham Əliyev yerli və xarici media nümayəndələri üçün təşkil edilən mətbuat konfransında Azərbaycanda Türk ordusunun kiçik modelini yaratmaq əzmindəyik. Artıq bu sahədə əməli praktiki işlərə start verilib açıqlamasını etmişdi.
Erməni mənşəli Rusiyalı jurnalist Aram Qabrilyan əmindir ki, Yerevandakı qiyamçı vətənpərvərlərə tezlikdə yeni nicdə başçılıq edəcək. Milli Nöqtaz xəbər verir ki, jurnalist bu barədə özünün Facebook səhifəsində yazıb. Onun sözlərinə görə Yerevanda daha 2-3 miting keçirilərsə qiyamçı vətənpərvərlərə yeni nicdə başçılıq edəcək. Qabrilyanovun fikrincə sivil müxalifətin vəziyyəti dinc yolla idarə etməsi üçün o qədər də çox vaxt qalmayıb. Ermənistan hakimiyyətində türklərə qarşı yeni əksin inqilabçılar arasında artıq yeni nicdə yetişir. O gələndə bütün satqınların işi şuluq olacaq. O gələndə vətənin bütün vətənpərvər övladları xoşbəxt olacaq. Xatırladaq ki, 2-ci Dünya Müharibəsi illərində Hitler Almaniyası ilə əməkdaşlıq etmiş erməni əsilli faşist Qarigin Nijde Ermənistanda faşizmin qəhrəmanlıq simvolu hesab olunur. Qabrilyanovun təqdimatında Manukyan və Köçəryan yeni kollektiv Nijdedirlər. Zənnimcə Aram Qabrilyanovu xüsusi təqdim etməyə ehtiyac yoxdur. Təkcə bunu deməyə kifayətdir ki, məhdud dairələrdə yaxşı tanınan bu ziyanlı media maqnat daim Azərbaycan və onun silahlı qüvvələrinə dair saxta video və fotoların hazırlanmasında mühüm rol oynayır. Ermənistanın dezinformasiya və fake məlumatlar istehsalında Rusiyadakı Life News Media Holding'in sahibi olan bu adam 2-ci Qarabağ müharibəsi günlərində öz rolunu daha da aktivləşdirmişdi. Qabrilyanovun Yerevana ezam olunmuş 6 nəfər əməkdaşı orada bilavasitə fake istehsalı ilə məşğul olan qrupda yer almışdı. Bu istehsalı fotolar, videolar, səs yazılar, sosial şəbəkədə paylaşımlardan screenshotlar və s. daxil idi. İndi bu başa bəla ideoloq revanşa çağırır. Azərbaycan və Türkiyəyə qarşı ideoloji təqlibatı iş aparır. Özü də nasizmi güya pərdəli şəkildə dəstəkləməklə. Bütün dünyaya nifrət bəsləyən bu kimi qəribə mikroorqanizmlər, köhnə personaj təfəkkürü olan siyasi marginallar yalnız Ermənistan üçün bəla deyillər. Bu, onların sərsəmlik ideyaları naminə qanla yumaq arzusunda olduqları bütün regionun bədbəxtliyidir. Yerevandakı revanşist müxalifət Taliban və IŞİD-dən daha pis və dəhşətlidir. Çünki onlar öz məqsədlərini gizlətmir və maskalanmırlar. Bunlar isə hətta ikiyüzlülüyü də mükəmməl mənimsəyiblər. Görünür, nasizm və revanş təqlubatçılarının nizamlı düzülüşlə yeni Nürnberg skamyasına getmələri üçün regional koalisiya toplamağın vaxtı çatıb.